Bir qrup Qarabağ qazisi Əlilliyin Bərpa Mərkəzi qarşısında kanalımıza müsahibə verərək etirazlarını bildiriblər. Onlardan bəziləri əlillik dərəcəsinin dəyişdirilməsi, bəzisi iş tapa bilməməsi, bəzisi isə aylıq müavinatının kəsilməsi səbəbiylə sözü gedən quruma, habelə digər dövlət qurumlarına müraciət etsələr də müraciətlərinin cavabsız qaldığını iddia edirlər. Təfərrüatlar video reportajda. Mən Füzuli Hümmətoğlu Hüseynov, 2-ci dərəcə Qarabağ qazisiyam. Oldu işləmir, ramdır qəlpə yarasıdır. Hal-hazırda burada 2 dənə erməni qalxası gəzirəm, ayağımda işləmir. Deməli, qardaş çıxış elədi, qardaşın çıxışına diqqətlə qulaq assın. Qardaş düzdür, bu birbaşa bizim cənab prezident, yaxşı prezidentdir, Ali Baş Komandanımız. Bu cənab prezidentə birbaşa təxribatdır, yəni burada olunan bu qazilərə, şəhid ailələrinə olan birbaşa prezidentimizə təxribatdır. Yəni buradan üzümü birbaşa mən cənab prezidentə tuturam ki, cənab prezident, yəni biz qazilərin birbaşa bunlar qanın içi. Yəni 3 aydır ki, mənim pensiyamı saxlayıblar. Səbəb nədir ki, güya VTK-i su basıb, sənədlər itibat olub. Xahiş edirəm bu sənədləri təzdən yenidən düzəldin. Bu sənəti sən itirmişsən, günah sənindir. Müəyyən mənə vaxt qoydun ki, sən get bu sənədləri təzdən yığ. Mən də daxili qoşunların xüsusi təyinatçısı olmuşam. Bu da ki, birbaşa mən Ali Baş Komandana, daxil qoşunan Baş Komandanına müraciət eləməliyəm. Və o məktub gedməlidir Daxili İşlər Nazirliyinə. Və orada icazə alınandan sonra gəlməlidir təzədən Baş İdarəyə. Baş İdarə rəy verməlidir NZ Sərbis Səsinə. Mən 2 aydır, 2 ay yarımdır qalmışam bu küçələrdə, bu qapılarda. Bilmirəm nəyə görə, nə evim var, nə eşiyim var. Bir dənə harda yaşayırsınız? Evim belədir, Yasama rayonunda dəfələrlə də müraciət eləmişəm. Gəliblər, hətta o mütəxəssis deyirlər, nə deyirlər, gəliblər, rəy veriblər ki, bu ev, yəni yararsız bir evdir. Yəni insan yaşayışı olmaz. Amma əhəmiyyət verilməyib, çıxıb gediblər. Tərdən dedilər ki, səbirli ol. Kim dedi o sözü? Baş həkim də deyir, səbirli ol. Obisi də, hələ, hətta dünənləri biri mənə qayıdır, deyir ki, apar bu məktubu sox generalın gözünə. Sən kimsən? Mən dünən 102 xidmətinə də müraciət elədim Daxili İşlər Nazirliyinə ki, bu baş həkimə kim səlahiyyəti verib ki, sən daxili qoşunların baş komandanın təqdir eləyəsən. Deməli, daxili qoşunların ali baş komandanı məktub verib, deyib ki, əgər bu qana olunmasa, qana olmasa, bunu bizim cənab Daxili qoşundan baş komandanı verib, deyib ki, əgər bu qana olmasa, sən birbaşa təzdən biz sənə köməkli eləyərik, daxili qoşunların hərbi qospitalı sənə yaralanmaq haqqında rəy verəm. Və bunu da göstərirəm, həkim belirli, bunu apar soxan gözünə, bu sənət deyil. Bu nə qədər düzgündür? Mənim generalımı kim təqdir eləyə bilər? Mənim ordumu kim təqdir eləyə bilər? Mən onu özümü buradan tuturam, canım birbaşa prezidentimdən kömək istəyir. Bu Sahil Babayev, Babayevdən yox. Sahil Babayev, Babayev olsaydı, bu boyda şəhid ailələrimizə hörmətsizliyə olundu. Şəhidlərimizə, yəni, konkret hörmətsizliyə olundu. Qazilərimizə hörmətsizliyə olundu. Neçə müddətdir gəlib gedirsiniz Babayev bura? Sahil Babayev olsaydı, bunlara göz yummazdı. Bəs neçə müddətdir bura gəlib gedirsiniz? 2 ay yarım, 3 ay olacaq ki, mən buralarda təpik döyürüm. Cavab da yoxdur, gülür, hii, səbirli ol, hii, səbirli ol, bax gülür. Beyləqan rayonunun Öyrənqala qəsəbəsində qalır. Mən 500 adamla Qarabağa könüllü getmişəm. Vuruşmuşam, yaralanmışam, 2 dəfə yaralanmışam. 63 yaşım var, mənim 6 aydır mənim pensiyam kəsiblər. Ondan Sahil Babayan kimdir bilmirəm, Babayan dəstəsidir, kimdir bilmirəm. Allah nəhlət olasın onlara, Allah nəhlət eləsin. Mən prezidentdən xahiş edirəm, mənim mülkü yazıblar mənim pensiyamı. Dokumentim ola-ola bir il vuruşduğuma gəlir. Oğlum 10 gündür Kəlbəcərdən gəlib. Tram alan oğlan gəlibdir. Bura gəlmək istəyir, dava eləməyə qoymadım gəlməyə. Dedim ki, lazımdır gözüm, özüm yoluna gəlir. 2 ay, 80 gündür bərpa olunmuşam. İndi də yazıblar məni. Mülkü bir qəpik ala bilmirəm. 7000-də mənim kredit kapital banka borcum var. 3000-ə kimi acından ölməyəcəm. Getdim, borc aldım, deyədim. Nə eləyim mən? Yaxşı. Mən ya cinayət eləməliyəm, ya da ki, bunu bərpa eləyəm. Xahiş eləyirəm prezidentimiz o sarsaq babayandan ondan. Gərək Bakıda balıqlara yedirdiydi bu ermənilər. Beyləqan 220 dənə şəhid verib. Ondan
500 tane qazı verib. Bir, oğlum 12 gündür gəlib Kəlbəcərdə. Mən dediyim budur. Prezidentimizə müraciət edirəm. Bunu yoluna salsın. Mehribana kimə, nəyisə. Mən ev almamışam. 10 ildir, 50 ildə maşın almışam, nə heç nə. Bərpa olunmuşam, pensiyamı vermir 80 gündür. Sözüm budur prezidentə. Bu erməni unsurların çağırsın yoldan. Nə desə unsurları çağırsın. Qayş eləyirəm. Kimdir, fiktivdir çıxan. Mən niyə mənim... İki dənə qızım var, oğlum can qoyubdur Qarabağda, özüm də can qoymuşam Azərbaycanın oğluna. Nə deyim indən belə, nə deyim? İkinci qrupadır, digər mülkülü elə, mən voyenli olmuşam. Mən voyenlidən keçmişəm Respublikanskı. Bizi gətirdilər Vertolyotdan Respublikanskı. Orada voyenlidə yer yox idi, ona görə gətirdilər. Nə deyim yaxşı, nə eləyim, özümü öldürüm, 7 min orada düşmən, yaşamalıyam, yaşamalıyam. İki qızım var, bir oğul, nə ev verib, 30 ildir 40 il. Nə qədər telqrama vurmuşam, hamısına xeyir yoxdur. Mən Abbasov Vüqar Cahanoğlu, 2-ci qrup Qarabağ əlliyəm, Tovuz rayonundayım. 1992-ci ildən 94-dəcəm Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda şəhidlərimiz kimi, Allah hamısına rəhmət eləsin, qazilərimiz kimi, veteranlarımız kimi canımdan keçənlərdən biri mənəm, Abbasov Vüqar Cahanoğlu. Pensiya alırdım, 3-cü qrup Qarabağ əlliydi. 6 aydır pensiyanı dayandırıblar, gəlirəm burada öz keyflərinə, keyflərini nədir istəyir, o delə deyirlər. Cənab prezidentə buradan 4 dəfə məktub yazmışam. Cavabı nə olub? Cavabı o olub ki, Sosial Təminat Nazirliyindən dünə mazən gəliblər ki, prezidentə çoxlu məktub yazmışsınız. Cavab nə istəyirsiniz? Deyirəm, pensiyamı istəyirəm. Başqa nə istəyirəm? 6 aydır pensiyamı kəsmişsiniz. Mən yeyinəməliyəm. Nə tər dolanmalıyam. Və cənab prezidentə əyğımda, bədənimdə olan 34 əskolun, minamyot əskolunun rentgen çəkilişini göndərmişəm, şəkillərini göndərmişəm. Sosial Təminat Nazirliyində. İndi deyir, göndərmişik Anar Bayramlıya. Anar Bayramlı həkim bugün məni qəbul eləməlidir. Məlahət xanım məni onlayn-la qəbul eləyib. Deyir, nə var ki, 34 əskol da ona əlillik düşmür. Belə haqsızlıq olmaz. Bu tamamilə Allahsızlıqdır, Allahı qanmaqdır. Belə şey olmaz. Mən buradan şəxsən, mən ölkə rəhbərimizə, cənab prezidentə səslənirəm ki, yazdığınızın hamısı kağız üstündə qalır. Heç kimdə heç nə işləmir, yalandan öz keflərini necə istəyir, elə deyirlər. Neçə gündür gəlib gedirsiniz bura? 6 ay. 6 ay ərzində sizə nə deyirlər içərdən? Mən səfil vəziyyətindəyim. Dilənçi vəziyyətindəyəm ki, 6 aydır pensiya almıram. Bədənimdə 94-də əməliyyatlar, nəlim nələr, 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 malicələr, bir yana hal-hazırda 34 minamiyot aşkolu var bədənim. Bu, mən üçün söz tapa bilmirəm. Siz içərdə nə dedilər qətdir? Ha, içərdə deyirlər ki, düz eləyib kəsiblər. Qazi Vəliyev Hacı. Deməli, bizim döyüşçü yoldaşımız Quliyev Nail bir gözünü itirib. Deməli, əl tam açılıb bükülmür, əl iflizdir, burada bu şişəsdir bu. Ayağında da qəlpələr var, ayağını çəkir, ayağında daima ağrılar var. Deməli, bu adama təyin edilər üçüncü qrup. İki gün bundan öncə bu adamı çağırıblar bura, Sosial Müdafiə Nazirinin baş vitekinə, Sosial Tibbi Ekspertiz və Reabilitasiya Mərkəzinə. Adam Samuqdan bura, Samuqdan gəlib bura deyiblər ki, bəs bugünkü olmadı komissiya, get sənə komissiya nə vaxt olacaq onu deyəcək. Adam gəlib bura təzəmi də qayıdıb rayonu. Bir 50 manatı getdi. Təzən dünə çatır Samuq, haçadan kim zəng eləyir ki, bəs səhər gəl komissiya. Təzən gəlib komissiya, komissiyada bu adama üçüncü qrup təyin edir. Gəlmişəm mən, Qarabağ Qazilər Cəmiyyətinin, Gənc Qazilər Filialının sədri olaraq tələb eləyirəm ki, bu bizim cəmiyyətin üzvü, Quliyev Nalim, bu əli bu vəziyyətdədir, gözlə protez. Niyə təyin eləmişsiniz? Deyir ki, qanuna uyğun olur. Deyirəm, hansı qanunun, hansı maddəsinin, hansı bəndinə uyğun olur? Girmişəm səhər, heç bir qanun, heç bir maddəni göstərmirlər. Deyirlər ki, qanuna uyğun. Hansı qanun da onu demirlər. Bilmirik, Afrika qanunudur, bilmirik,
Ondan sonra hansı dövlətin qanunudur? Mozambik ölkəsinin qanunu. Hansı dövlətin qanunudur demirlər. Hansı maddədir, hansı bəxtdə onu demirlər. Deyirlər, biz onun əlini yoxladır, əl işləyir. Baxın, əli yoxlayan adamın, əli yoxlayan adamın nə vicdanı var, nə ləyaqəti var. Ləyaqət hissini unutmuş insanları düzüblər komissiyə. Bak ki, adamın əli işləmir. Sən nətə buna qrup, bunun üçün qrupunu dəyişməyə bilərsən. Yaxşı, indi mən deyirəm Sahil babayı, bu adamı Sosial Müdafiə Nazirində yüksək əmək haqqıyla maaşla işə götür. Bir gözü yoxdur, bir əldə işləmir. Özə yazı yazan da sağ əli. Amma elə işə götürün ki, bu adamın yazı yazı yazsın abi. Əgər demirsiniz bu adamın sağ əli işləyir, heç bir ifliz yoxdur burada. Yəni ki, bu qanun dəyişməlidir, bu yanaşma dəyişməlidir. Oturub 60-70 yaşında adamlar orada vəzifədə, orada oturub amı solda. Heç birinin savadı, heç birinin əxlaqı yox. Biri oradan replikatır, biri buradan replikatır. Mən də deyirəm ki, qanunla ki, qanunu aç mənə göstər ki, əllərin meyarı təyin olunma qanunu, falan bəndinin, falan qrafikasına uyğun olaraq bu adama biz üçüncü qrup təyin edirik. Sırf ölkədə qazilərə divan tutmaq, işgəncə vermək, qaziyi gözdən salmaq, qaziyə qarşı terror eləmək, qaziləri sındırmaq, yaltaqlıları da qabağa çəkmək, harada kim yaltaqlıq eləyir, biraz vəzifə verilir. Kim biraz nəlim bu zalimlara, oğru məmurlar tərifliyi sabah eşdirik ki, hansısa şirkətə apardılar bir rəhbə vəzifəyə qoydular, dövlət işində bir işə qoydular. Yalnız yaltaqları, düz danışan, haq danışan deyirlər olmaz, bunu işə götürməyin. Neçə nazirliyə getmişəm deyirlər ki, sən də haq danışırsan, sən olmaz, biz səni işə götürə bilmərik. Niyə? Oğruları işə götürə bilərlər. Oğrunu götürərlər, doğrunu yox. Mən o nazirlərin adını da seçə bilərəm. 4-5 dənə nazirliyə getmişəm. Hamısı da deyir ki, sən bizi tənqid edirsən. Niyə tənqid edirəm? Sən işini düzgün gör. Sən yüzlərlə vətəndaşı gətir, burada əziyyət verirsən. Min oynatırsan. Deyir keçmiş döyüşçülər. Mənim atam da keçmiş döyüşçülərdir. O kim o söhbəti eləyirsə, onun qanı xarabdır ki, keçmiş indi. Qazi qazidir. Onda o vaxtı hamı qaçı idi, gələydi. Azərbaycanın Xəzərə qədər çürük tökədilər Xəzərə. Onu istəyirsiniz, onu istəyirdiniz. Qruplarda mərdimərdanə döyüşüblər də. Hansısa bir siyasi oyunbazlığın üstündə, yəni silah çatışmamazlığı, sonra maddiyyatın üzvərindən uduzmuşuq da, uduzmuşduq daha doğrusu. İndi qalib gəlmişik də, onlar da biri gözünü itirib, biri qolunu itirib, biri hər hansı bədənin üzvünü itirib, döyüşüb ləyaqətdən, qeyrətdən, ov tüfəngilə döyüşüb, ay ki, cəmaat. Sən bir gün deyirsən ki, o döyüş, bu döyüş, nə dəxli var, kişi deyindir. Burada məsələ var, o döyüş, qazilərinə bu döyüşün qazilərini düşmənləmək. İçimizə neçəsini salıblar ki, keçmiş döyüşçü qazilərdən uzaq durun, onlardan... Kimlərdir, adlarını deyə bilərsin? Mən demək istəmirəm, indiki döyüşün qazilərindən, deyirlər ki, qazilərdən uzaq. Niyə uzaq durun mən keçmiş qazilərdən? Mənim atam da qazidir. 8 yılın bir böyrəyi yoxdur. Buradan bura əməliyyat olur. Niyə durmalıyam, uzaq durmalıyam? Sənədə də var, hər şey də var. Həmçinin mənim tanıdığım yüzlərlə qazı, niyə uzaq durmalıyam? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.